Hörmətli izləyicilər, videonu izləyib şərh yazmağı və kanalımıza abunə olmağı unutmayın. Əvvəlcədən təşəkkürümüzü bildiririk. Bizi rəhmət eləsin. Qeyd edim ki, biz hal-hazırda Rəşad qardaşımızın evindəyik. Hoş geldiniz. Rəşad, həmişə bu evə şadlıq Allah Teala qismət eləsin. Sən qardaşsan, sən yaxşı oğlansan, sən dəyərli insansan, sən vətənpərvər bir gəncsən. Çünki sənin dayın da əlim əlində bizim həkimimiz 2-ci Qarabağ müharibəsinin iştirakçısı, veteranıdır. Və mən qeyd edim ki, 2020-ci ildən bu günə qədər biz milli qəhrəman Mübariz İbrahimovun adını yaşadan Mübarizlər Cəmiyyətinin üzvləri hal-hazırda montaj etdiyimiz belə bir çəkilişlər edirik. Və bu çəkiliş 2 gün öncə, ayın 20-sində bizim Biləsuvar rayonu Təzəkət kəndində qəhrəman bir ailənin toy mərasimində çəkilmişdir. Mədət qardaşımız özü 1-ci Qarabağ müharibəsi veteranıdır. Bir oğlu antiterror əməliyyatında qəhrəmancasına Zeynallı Rəşid Mədətoğlu şəhid olub və bir qardaşı da 2-ci Qarabağ müharibəsi qazisidir. Və bu yaxınlarda mən sosial şəbəkədə bizim çox dəyərli və hörmətli Yeni Azərbaycan Partiyasının sədri Kamil müəllimin orada bir Facebook səhifəsində paylaşdığım ifadə eləmərəm, amma bir əlavə də demirəm, amma yaddaşa salıram ki, Kamil müəllim də mənim bu ifadədiklərimi orada qeyd eləmişdi ki, çox bir, necə deyilər, bəxtəvər bir ailədir. Mədət qardaşımızın qayını da 1-ci Qarabağ müharibəsində qəhrəmancasına şəhid olmuşdur. Və Rəşad qardaşımız, mən sizə bu işdə çox sağ ol deyirəm. Siz doğrudan da bu sahədə 4 ildən yuxarıdır mən deyərəm. Bir yerdə biz bu işləri görürük, çəkilişlər edirik. Mübarizlər Cəmiyyəti kanalında, YouTube'da paylaşırıq. Artıq Respublikamızın bir çox yerlərində bizim cəmiyyət üzvləri var. Və buna görə də biz Əlifət müəllimə minnətdarıq ki, bu cəmiyyətimizi yaradıb və biz bu cəmiyyətin ətrafında Ulu öndərimizin davamçısı İlham Əliyevin dedikləri kimi bir dəmir yumruq kimi birləşmişik. Bu yaxında da Bakı şəhərində, Abşeron rayonunda, Gənclər şəhərciyində biz Milli Qəhrəman Mübariz İbrahimovun adına bulaq açılışı oldu. Və bu işdə biz daimi dövlətimizə dəstəyik və onun dövlətimizin qoyduğu qanunlar çərçivəsində bu işlərimizi davam etdirəcəyik. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Rəşad qardaşımız, sizə də çox təşəkkür edirəm. Hal-hazırda da biz Əziz Zeynalın toy mərasimini montaj edirik YouTube kanalı üçün. Yəni bizim bütün çəkilişlərimiz çəkiləndən sonra bax belə montaj olunur. Allah sizə can sağlığı versin. Allah şəhidlərimizi rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Allah dövlətimizi qorusun. Amin. Allah birliyimizi qorusun. Bir daha qeyd edim ki, Rəşad qardaş, bizim bu humanitar işdə bizim operatorumuz Nemət Muradovun da zəhməti çoxdur. Daim öz şəxsi işləri olanda elə sizə uyğun o bütün işlərini buraxıb bizimlə çəkilişlərə gedir. Buradan Nemət qardaşımıza da təşəkkür edirəm və cəmiyyətimizin üzvləri var bizim şəhid ailələri, Rafət qardaşımız, Gülqərən Süleyman qardaşımız, Qazaxdan Vaqif qardaşımız və bir çox adını qeyd etmədiyim bizim şəhid ailələri var, bizim cəmiyyətin üzvlərinin. Allah hamısına can sağlığı versin. Və bu çəkilişlər lap əvvəlcə bizim cəmiyyət tərəfindən Cəllabaddan bizə Qafur qardaşımız dəstək olubdur. Birinci, buradan Qafur qardaşımıza da təşəkkür edirik. Rəsul qardaşımıza
təşəkkür edirik. Ruslan qardaşımıza təşəkkür edirik. Və bizə dəstək olan bütün Cəlilabad Təşkilat sədri Faiq qardaşıma şəxsən təşəkkür edirəm. Bizim cəmiyyətimizin kütləvi informasiya sədri Nahid qardaşımıza, Nahid müəllimə bizə daim dəstəkdir. Allah canı sağ eləsin. Allah kömək olsun bizim. Mən də öz adımdan başqa bir daha Rüfət müəllimə şəxsən təşəkkür edirəm ki, həqiqətən bu rəhbərlik etdiyi kanalı, mübarizə cəmiyyətini yaradır və bizlər də sizlərin sayəsində cəmiyyətdə ən azından bilmədiklərimizi öyrənirik və çalışırıq ki, əlimizdən gələni indi az da olsa şəhid ailələrinin qarşısında borcumuzu az da olsa yerinə yetirək. Bizim də misyamız yəni montajdır, çəkilişdir, əlimizdən gələni edirik. Və mən sizə şəxsən öz təşəkkürümü bildirirəm ki, həqiqətən bu işdə fəalsınız, hər zaman öz diqqətinizi şəhid ailələrindən əsirgəmirsiniz. Şəxsən öz adımdan sizə və mütləqimə təşəkkür edirəm. Və qeyri, belə deyək də, cəmiyyət üzvlərinin, adını çəkilməyən cəmiyyət üzvlərinin hamısına öz adımdan təşəkkür edirəm. Bu işlərdə əziyyəti olan, əmək olanlarına hamısına təşəkkür edirəm. Sağ olsun. Əlbəttə, Rəşad qardaşımız, mən bir çox yerlərdə qeyd edirəm və deyirəm. Dövlətimiz, şəhidlərlə bağlı kitablar, televiziyada çəkilişlər, jurnallarda məqalələr, demək olar hər tərəfli. Rayonumuzda şəhid ailələrin adına, məsələn, Orxan Əşbərov adına musiqi məktəbi, məktəblər verilib şəhidlərimizin adına, küçələr, bizim şəhiddə də, bu şəhiddə də şəhidlərlə bağlı küçələr verilib, məktəbdə sinif otaqları adına verilib və bu da dövlətimizin şəhidlərə verdiyi ən böyük qayğını bir bariz nümunəsidir. Allah dövlətimizi qorusun. Allah Ali Baş Komandanımız Prezident İlham Əliyev cənablarını qorusun və onun dediyi kimi hər zaman dərlə yumruq ətrafında möhkəm olaq. Allah Azərbaycanımızı qorusun, Allah Azərbaycan xalqına bir daha müharibə göstərməsin. Bəli, biz bütün bu işlərimizlə dövlətə bir dəstək edirik. Yəni, dövlətimiz onsuz da bu işləri görür və biz də bir ictimai bir birlik olaraq boyumuza düşən kiçik missiyanı həyata keçirməyə özümüzə borc bilirik. Yaşasın Azərbaycan. Çəkilişdə göstərdiyi təşkilati dəstəyə görə Milli Qəhrəman Mübariz İbrahimovun adını yaşadan Mübarizlər Cəmiyyətinin təsisçisi Əbülfət Şahmarova, təsisçinin müavini Sədrəddin Əliyevə təşəkkürümüzü bildiririk. Operator Neymət Muradlı, montaj Rəşad Xaliqov, səsləndirdi Anar Əhmədov.